Assalamu alaikum. Mən Şərq Türkistanın Kürlü şəhərindən bulu. Mən ismim Rahilə Məhmud. Mən bugün uruq tuqalarımın üstüde guvahlıq bəyməkçi. Bu dadam Məhmud ablız. Dadam 2016-cı ili, 2-ci ayda Türkiyəyə gəlgən. Türkiyədə 15 gün səyahət qılıb qayıtıp gətgən. Yəni 2016-cı ili, 4-cü ayının oturlarda hammamın əkəb uyuş üçün yəni qayıt edin gəlgən. O vaxtda 15 gün səyahət qılıb qayıtıp gətgən. Dadam qayıtıp gitib, 2 ayğa çı normal alaqıdı bulaldım. Onun ki normal alaqıdı bulamadım. Mənə davamlı xət yazğan vaxtda mənim izdiməsligimni, onların üzünü Üzü izləşdim burun, minin izləməsləgimlə davamlıq tapılab gəldi. Normal alaqıda bulanmadım. 2016-cı ili 9-cu ayda dadamdan tutup gitilgənlik xəbərini aldım. İki ayıqçılık heç qanaq alaqı qalanmadım. Dadamını türmügə əkir gitib 63 gün boğan vaxtısda çıqallı xəbərini aldım. Şu gün isə dadam mən bilən alaqı qıldı. O vaxtda da 5 minutlam görüşəldim. Minin salamət hikayeligimini sordu. Qız qayrındışımın salamət hikayeligini sordu. Onun ki, minin dərhal vətəngə qayıtmasam bulmaydı qalığını, üzünün ki, zor əhvalda qalığını, qiyin əhvalda qalığını tapılab, minin dərhal yenib gelişimini tapılab, söz qaldırıb qoydu ündü darğa. Dadam o cəriyəndə 15 gün sual soraq uydu durubdu. 15 gündən ki, Kürlü şəhərlik çarbaq tutup duruş ornuğa 2 yıllık qamaq cəzası bilən apırılıbdı. O yerdə Dadamın 2 yıllık qamaq cəzasına bərgəndən kiyin, dadamın bir tuqqan qeyrindaşları, dadamın yol meneş, pul xəşləş arqılıq, dadamın 63 gün boğan günüsü açıqı aldı. Mən dadam bilən 3 saat 11 ətrafıda görüşkən, kəs saat 6 ilə biləmə yeni qaydadın öydikiləri uçur qıldım. O vaxtda da anam bununkin öydikilərin izdiməsliqimini, öydibək mühim ədəmlərinin ki, mihmallarının kep qalqallığını, Bununkin izləsəm bombaydı qalığını deyib uçur qılıb mini anam ündüdardan qart dizimlə kitqab etdi. Mən onun dinkin öydikilərdən qatdi alaq qılanmadım. Alaq qılanmay 7 ayğa çilə qatdi alaqıdı bolanmadım. Yeni bir inim batı Nur Muhammed. Mən Türkiyədən çıqa vaxtımda o 9 yaşdı, hazır 12 yaş kirdi. Fukamın neçə yılının yaqı, nədə, kim bilən, qandaq durvatıdı, onun heç bir bilgim yox. Anam caza lagırdıkən, dadamın mı caza lagırdı, işkəlligini anladım. 2016-cı ili, jil axırda, mən 2017-ci ili, 6-cı ayına oturlarda, tuyuqsız mənə ündüdarımı uçur gəldim. O vaxtda dadam deyim. Dadam bana nait kopallıq ile derhal kayıtıp gel, biz bu küllerini sini deyip görüyoruz. Sini kayıtıp gelmesen, derhal kayıtıp gelmesen bulmaydı. Mən tərbiyyeliş oranından çıxdım, 2 gün boldu. Anam bir həbdədən ki, okuşunu pütürüdü, bir həbdədən ki, çıxıdı deyip, məndən alaqını şu vaxtı da üzdü. Bir həbdədən ki, yeni mi təhrar, yeni ündüdarımı qoşdu, mən yeni öydükilərini qoşub nəm qıldım. Anam bilən dadam işkisini sürətlik paranlaşdım, pəqət 2 minut görüşdüm. Mənim dərhal qayıtıb kəmisən bu maydaqallığımını, sınlımını elib dərhal yurt qayıtışımını, Şərq Türkistan qayıtışımını cikilidi. Mən də öydükilərini zor durumda qoymaq üçün maqul dedim. Buludu biz dərhal qayıtaylı dedim. Onun üçün öydükilərdən yeni xəbər alamadım. Heç qanaq bir xəbər bulmadı, ya ula mən bilə alaqlaşmadı, mən izləb ulanı tapamadım. Onun dinkin bir 3 ay 4 ay ötken vaqt dinkin mən bir xoş nimizni ündüdara qoşdum. Qoşub mən öydikilərimni sordum. Öydikilərimni sorsam, bizdən dərvazadan ki neçə aydan yaq taqaq ikənligini, öydə oylada dadamın maşinisi bar ikənligini, neçə aydan biz uyumuzə heç kimin kilib getməgənligini, öydikilərin tuyuqsuz yoqab getkənlik xəbərini bədi. O vaxtda mən ufqamını sorsam, mən sizə artıq Gəp qılanmayım, bunun ki, məni izləməndə, məni ündüdərdən qart izləmlə ki, tıqa vəddim. Mən pəqət şu vaxtada öydükilərimdən ki, ya ki, tərbiyyələş orundumu, ya ki, caza lagırıqa əkətdimu, onun da heç bir xəbirim bulmadı. Hazır qədər heç qandaq xəbirim yox. Hazır mən 3 yıl olub açdı, öydükilərdən heç qandaq alaq qılanmadım. Öydükilərim zadı nədə, anam nədə, dadam nədə, onun da heç bir məlumatım yox. Anam Ayşegül Mehmet, bu yıl 47 yaş kirdi. Anam dadam bilen 2016-cı ili 2-ci ayda 15 gün səyahət qılıb kətgən.
Arlıqda mən bilə alaqlaşqan, anamın əkətkəliklə səbəbini mən bu 2017-ci Türkiyəyə kəygən tağamdım bildim. Anamın mən bilən alaqlaşqanlıq səbəblik cəzalaqırıq əkiyyətib dikən. Onun dikən ulam işqan apırıq həvrin alamabdu. Çoğun dadam Abdüz Yusuf. Sizlərini köyürüb durub atqanaladək, çoğun dadamın ki, bir kulu yox. Hətta biz taharətlərdən tatıb biz aldırıb qoyduq. Nurgun işlerde biz yardımcı olduk. Hatta yüzünün tırnaklarını alamaydı. Biz hep koyduk. Çoğunam yardımcı olduk. Biz yardımcı olduk. Bu çoğundadan bu yıl 80 yaş kırdı. Bu çoğundadan 2017 yılının yağı hiç kanak izdergi yok. Hiç kanak alakasını kılamadık. Çoğundadan hayatta mı? Nerede? Cezalagırıq ekettim mi? Ya ki ula şehit kılavattı mı? Onun adına hiçbir haberim yok. Çoğunam Mektim Han Tursun. Bu yıl 71 yaş. Çoğunam 2016 yılı İkinci ayda Türkiye'ye gelgen bizimle görüşmek için çoğunam 15 gün seyahat kılıp kayıtıp gitken bu çoğunamın 2017 yılının yakı hiç kandak bir haber yok, hiç kandak bir haberini alamadım. Tağam Ahmet ablız, tağam bu yıl 53 yaş kırdı. Bu tağam İslam İnstitutu'da okuğallık sebeple 5 yıl türmüde yetip çıkan. Bu tağamın mı 2017 yılının yakı hiç kandak bir haberini alamadık. Bu Türkiye'ye geçip yenip gelgen bir tağam var. O tağamdan deyişçe bu akamını mı cezalandırıp elip ketkenken o akamın hiç kandak bir izdergini alamadan iken. Mende sört yok. Yani bir 23 yılının yakı türmüde yaşayabatkan, türmüde izlip gitip ağan. 23 yılının yakı türmüde yaşayabatkan bir tağam var. İsmi Alım ablız. 23 yılının yakı türmüde boğallık sebeplik. Mende akamın hiç kandak bir resmi yok. Onun üçün mən akamdan üstüde guvahlıq vermekçi. Akam Gülcü vəqəsindən türmüge əkirk etib 5 yıl yuqab getken. Öydikilerimiz izdəş arqalıq 5 yıldınkin akamdan türmüde işgəli xəvirini ağan. Onun dünkin müddəsiz qamaq cəzası berilgəli xəvirini ağladıq. Onun dün çoğun anamdan eğir şu vaqtdan tatib bizden ailege eğir bastırışla boğalıq səbəblik çoğun anam eğir yürək kesilvən, hammam eğir yürək kesilvən doktor xanılar deyip qalgan. Bu tağam 23 yılının yaqı turpanının daxiyen türmüsü de. Turbatıdu, öydikilən 2 ayda bir qatım, ayda bir qatım yoxlap barıdı. Hazır əhvalı, mən Türkiye'ye yenip çıqqanın yaqı əhvalı qandaq yoxlap beri vatamdu. Onun adına hiç bir xəbirim yok. Minin çoğun hammamın eğri Ömer İbrahim. Qarvaq kənət 2-ci qrupudun buludu. Yaşı 55 yaş. O tağam, o hammamın yoldaşını mən bu vaqtda 2015-ci illəri türmüge əkirk etib 6 aydın kiyin qoyub bəgən. Çıqqan vaqtda da bədəlləri eğir, cərahət, yarılar vilən, köklər vilən, hətta bəki qiyin qıstaq, tok, tutqallıq, kaltəklər vilən, urqallıq, asqallıq xəbirini bizgi sözləb bəgən. Türmüdən çıqqan din kiyin ki əhvalını bizgi sözləb bəgən, həm biz küzümüzlən mi köygən. Bədənin iş qandaq, hətta 100-200 nomu sax yeri yox halətdə biz nurğun pul xəşləşi arqalıq Xitaylağa o akımızın türmüdən açıqı bağın. O akımız mı 2016 yılının ahırdan tatıp hiç kandak haber yok, hiç kandak haberini alamadık. Küçük hammamın yoldaşı Abdüveli Ablet. Bu yıl 43 yaş. Çilambağ kentidin. O akımını mı 2017 yılı türmüge ekirk etkenlik, kesilgenlik haberini alamadık. Onun için o akımda mı hiç kandak bir haber yok, haberini alamadık. Benim dediğim, Xitay kapırları, bu 80 yaş kırıp qalğan bir qul yox çoğundadamdın, neyimi xalıdın? Hatta üzünün hacitidin çıxamaydıqan bu çoğundadamdın neyimi xalaysa? Neyim üçün öydikilerimini tutsan? Mən əhlimini bilsem, hatta öylürümge, uxlavatqan yerlerimizge, ayal bulandı, ər bulandı, keç-keçilə bastırıp girdin, bizni üyümüzden qoğuladın. Mən 6 yaşındayken yalan ayağı karladı jügürəp, ata anam beni öydün ep kaçıp ketken. Bizden hiç kandak günahimiz yok de. Fakat müş tağılarımın dinde müstehkem turgallığı 23 yılının yakı türmüde tuğan tağam sebeple bizim işinde öylerimizin sürüp sergen darqıla battın. Sen bu bizden uruh tuğalarımızın biz musulmanlardan neyimi halaysan. Sana daydığını ben bu davayımını hem de bundan kiyin toxtatmayım ben. Ben uruh tuğalarımın ata anamın izdergini bundan kiyin halkara ağıca
izdep izdeyirgini qilaman. Anam dadam nədə? Nimişkə bu torlaşıb getgan bundaq jahanda nimişkə biz öydüklərimizlə alaq qılanmaymız? Nimişkə balalar dadılar bilan görüşəməydi? Nimiş atlar balalarını görəməydi? Nimiş ayallar ərlərini görəməydi? Biz nimiş anılarımız bilan paranlaşanmaymız? Nimiş anılarımızınki ya hayat ikkəligi ya ülük ikkəligini hiç qandaq bir xəbərini alamay bundaq yaşaymız? Nim üçün biz bilan alaq qıl qoymaydı? Bula zadı nədə? Hayat mı? Neymiş üçün biz bilə alaq qınmaydı? Mən Allahdan hazır qədər ümidimini üzüb baxmadım. Elə həm ata-anam bilən kürüş üçün ümidimini üzməyəm inşallah. Yaqub ələyhissalam bilən Yusuf ələyhissalamını uçuraşdırıqan uluq Rəbbim Allah bizim ata-anamız bilən mişədə yitim qalqan qeyrindaşlarımını bilən şu balalar bilen ata anısını, at sınırlarını, erlerini, ayalları bilen, ayalarını, erleri bilen uçuraştırdı inşallah. Biz ümidimizi her gün üzmeyimiz. Ben ata anam bilen uçuruşu mendep oylayman. Hazır kadar katli ümidimini üzüp bakmadım. Bundan kimi üzmeyman inşallah.